Mingəçevir Asan Həyat Kompleksində Hədiyə Karvanı layihəsi reallaşdırılıb. Layihə Yaşad Fondunun və Türkiyənin Uşaq Oyunları və İdman Klubları Federasiyasının birgə təşkilatçılığı, Türkiyə Respublikasının Xarici İşlər Nazirliyinin, Türkiyə Respublikasının Ailə və Sosial Xidmətlər Nazirliyinin və Balıkəsir Böyükşəhər Bələdiyyəsinin tərəfdaşlığı ilə həyata keçirilir. Öncə Mingəçevir Asan Həyat Kompleksində, sonra isə həmin şəhərdən olan şəhidlərimizin ailələri ziyarət olunaraq, onların uşaqlar üçün hədiyyələr paylanılıb. Bu projemizin amacı bir millet, iki devletin olması gereken bu birlik beraberliğin nişanesi olan dostluğumuzu, kardeşliğimizi göstermek adına 44 günlük şanlı muharebe sonrasında şehit olan askerlerimizin balalarına, uşaklarına Türkiye'den hediyeler getirdik. Tabii bu hediyelerimizin hani bakıldığında kıymeti belki maddi kıymeti küçük olabilir, az olabilir. Ama asıl bizim için değerli olan Türk halkının gönlünü, yüreğini, bu kardeşlik duygularını buraya getirmiş olduk. Bizim için değerli olan bu. Burada da bunun karşılığını ziyadesiyle gördük. Şehitlerimizin direkt özümüz olarak evlerine ziyaret ederek balalarımızla bir araya geldik. Biraz önce de söylediğim gibi Azerbaycan Karabağ şehitleri sadece Azerbaycan'ın şehitleri değil, bizim de şehitlerimiz. Onların balaları, uşakları bizim de çocuklarımız. Bugünkü nöqtə Mingəçevir şəhəridir ve bundan sonra da Şəki ve Balakən şəhərlərində fəaliyyət icra olunacaq. Hədiyələr şəhidlərimizin övladlarına çatdırılacaq. Mən bunun üçün bütün təşkilatçılara öz dərin minnətdarlığımı bildirirəm. Əsas məqsəd şəhidlərimizin övladlarının üzündə təbəssümü görmək, onların gülüşünü şahidi olmaq və mən sizin vasitənizlə də bir daha şəhidlərimizin övladlarını, qazilərimizin övladlarını Uşaqlar günü münasibətilə təbrik edirəm. Xatırladaq ki, hədiyyə karvan layihəsi çərçivəsində şəhidlərimizin övladlarına müəyyən anlama və həll etmə bacarıqları tələb edən oyuncaq hədiyyələr, idman geyim dəstləri, qoruyucu maskalar, jurnallar paylanılır. Məqsəd onlara sevinç bəxş etmək, eləcə də yaradıcı potensiallarının inkişafına dəstək olmaqdır. Ankara şəhərindən start götürən layihə çərçivəsində ölkəmizin müxtəlif şəhər və rayonlarına səfər edilir və həmin rayonlardan olan şəhidlərimizin övladlarına hədiyyələr paylanılır. 1 iyun tarixindən start götürən layihə bu günə qədər Tovuz, Ağstafa, Gədəbəy, Gəncə, Goranboy, Naftalan, Ağdam, Tərtər, Bərdə, Ağcabədi, Füzuli, İmişli, Kürdəmir şəhərində gerçəkləşdirilib. Növbəti günlərdə layihənin Şəki və Balakəndə də həyata keçirilməsi nəzərdə tutulur.